Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Bəzi gözellik salonlarında kadınlara arıqlama dermanı adı altında patı satılır. Oxu24.com haber verir ki, bunu ARF24'ün gündem verilişinin açıklamasında Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kif ve İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev deyib. O bildirib ki, dinə bununla bağlı faktlar daxil olub. Gözellik salonlarında bu hal müşahidə edilib. Aşkarlanan faktlarla bağlı tədbir görülüb və qarşısı alınıb. Həmin şəxslər məsuliyyətə cəlb olunublar. Onlar maddənin çəki azaltmaqda təsir olduğunu desələr də, onun narkotik vasitə olmasını söyləmirlər.